Hiçbir obyektim yoktur. Yalnız avtomobilim var. Bu sözleri müğenni Səidə Sultan ATV telekanalında yayımlanan Zaharla Günaydın səhər şovunda qonaq olarkən deyib. Hazırda heç bir yerdən qazancının olmadığını vurgulayan sənətçi bir neçə evinin olduğunu etiraf edib. 2-3 evim var. Baxmayaraq ki, maddi baxımdan hazırda vəziyyət pisdir. Heç bir evi satmaq niyyətim yoxdur. Çünki satılan gedir, alınan isə qalır. Səidə Sultan həmkarlarından fərqli olaraq idarə etdiyi avtomobilin bankda kreditdə olmadığını dilə gətirib. Şükür olsun ki, avtomobilimin kreditini vaxtında ödədim və bağladım. Amma bir çox müğənnilərin avtomobilləri kreditdə olduğu üçün problemlərlə üzləşiblər. Pandemiya ilə əlaqədar banklar heç kimə güzəştə getmir. Krediti vaxtında ödəməyəndə faiz faizin üstünə gəlir. Müğənnilərin kreditdə olan avtomobillərinin hamısı problemlidir. Hazırda idarə etdiyim avtomobil BMW X5-dir. Amma gözüm X7-yə düşüb. Allah nəsib etsə, onu da nə vaxtsa alaram.